Muxtar Respublikada sosial qayğıya ihtiyacı olan ailələrin sosial müdafiəsinin gücləndirilməsi istiqamətində ardıcıl tədbirlər həyata keçirilir. Bu tədbirlər çərçivəsində Muxtar Respublikanın şəhər və rayonlarında aztəminatlı ailələrlə görüşlər təşkil olunur, onlara ehtiyaclarına uyğun ərzaq yardımları göstərilir. Növbəti belə tədbir Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin və Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin birgə təşkilatçılığı ilə Şəhər rayonunda baş tutub. Rayonun Dərvişlər kəndindən Abdullayevlər ailəsi ilə keçirilən görüşdə nazirlik və komitə əməkdaşları sakinlərin qayğıları ilə maraqlanıb, onlara ehtiyaclarına uyğun sovqatlar təqdim ediblər. Sosial qayğıya ehtiyacı olan şəxslər göstərilən dəstəyi yüksək qiymətləndirib, diqqət və qayğıya görə öz minnətdarlıqlarını bildiriblər. Səfdər Sadiqov, Xanım Rüstəmzadə, Vurğun Bağırov, xəbərlər.